Namaz qılan kimsə, namaz qılan kimsədən tələb olunan daima ondan gözəl qoxunun gəlməsidir. Daima ondan gözəl qoxunun, gözəl iyin gəlməsidir. Xüsusən də ki, o vaxt ki, o namazını cəmaatlıqda əda eləmək istəyir. Toplum içərisində olacaq, cəmaatlıq içərisində olacaq. Və buna görə də Peyğəmbər sallallahu aleyhi və səlləm əmr eləyir. Əmr eləyir ki, kim soğan və yaxud da ki, sarımsaq yiyərsə, yəni burada qəsd olunan bişməyən soğan və sarımsaqdır, çiğ. Yəni, əgər bişən olarsa, əlbəttə, yəni artıq onun iyi və qoxusu gedir. Çiğ soğan, sarımsaq yiyərsə, bizim məscidlərimizə yaxın durmasın. Və o namazını evdə qılsın. Baxın, cəmaat namazı nə qədər vacibdir. Yəni, biz cəmaat namazının vacib olması barəsində hədislər götürdük. Əvvəlki dərslərimizdə cəmaatlığın vacib olması, namazların məsciddə qılınmasının vacib olması barəsində hədislər götürdük. Nə qədər şiddətli hədislər var idi. Yəni, bununla belə, baxın, Peyğəmbər sallallahu aleyhi və səlləm soğan və yaxud da ki, sarımsaq yeyən kimsəyə deyir ki, evində qılsın. Gəlməsin. O namazını evində qılsın. Bəli. Hətta ondan o qoxu gedənə qədər. O ağzında olan soğan və sarımsağın qoxusu gedənə qədər. Çünki namaz qılan kimsələrə əziyyət olan şeylə o mələklər də ondan əziyyət duyurlar.